Bakının Ramana qəsəbəsində şəhid ailələri və müharibə əlillərinə daha 30 mənzil təqdim olundu. Bu dəfəki mənzillər də bəlkələr kimi hər cür şəraitlə təmin olunub. Qeyd edək ki, Ramana yaşayış kompleksi ümumilikdə 30 binadan 1512 mənzildən ibarətdir. Qəsəbə daxilində 1200 şagirdlik məktəb, 200 uşaqlıq bağçada inşa edilib. 25 yanvar 2021-ci il sərəncamı ilə 2014-2019-cu illərdə uçota alınmış şəxslər 2020-ci, həmçinin 2020-ci ildə hərbi əməliyyatlar zamanı və vətən müharibəsi zamanı şəhid olmuş şəxslərin ailələri və bu əməliyyatlar və müharibə zamanı əlillik kazanmış şəxslər 5 il müddətində mərhələli şəkildə evlərlə və mənzillərlə təmin olunacaqlar. Beləliklə, bu sərəncamın əhatə etdiyi proqramlarla 2021-2025-ci illərdə 11 min bu kateqoriyadan olan şəxslər evlərlə və mənzillərlə təmin olunacaqlar.